Tanınmış jurnalist Fuad Abbasov hal-hazırda Moskva şəhəri Ximki vilayəti məhkəməsinin qərarı ilə miqrantlar üçün nəzərdə tutulan izolyatorda saxlanılır. Onun Bakıya deportasiyası gözlənilir. Bu barədə jurnalistin vəkili Elman Paşayev Musavat.com-a açıqlamasında bildirib. O deyib ki, buna səbəb aprel ayında Rusiya Federal Təhlükəsizlik Xidmətinin Fuad Abbasovun yaşama haqqını ləğv etməsi qərarına çıxarmasıdır. İddialara görə, FSB-nin bu qərarı erməni icmalarının və Azərbaycanın Moskvada fəaliyyət göstərən bəzi icmalarının şikayəti əsasında verilib. Fuad Abbasov may ayının 2-sində Moskvanı tərk etməli idi, lakin tərk etmədiyi üçün ona saxlanma qərarı verilib. 16 mayda Fuad Abbasov Moskvanın Ximki vilayət məhkəməsinin qərarı ilə saxlanılıb. Vəkil Elçin Paşayev deyib ki, jurnalistin Rusiyada yaşama hüququnun 17 apreldə məhkəmə qərarı ilə ləğv edilməsindən Fuad Abbasovun özünün xəbəri olmayıb. Elçin Paşayev eyni zamanda bildirib ki, hazırda Fuad Abbasovun vəziyyəti yaxşıdır. Jurnalist miqrantlar üçün nəzərdə tutulan izolyatorda saxlanılır. Azərbaycan səfirliyinə bu barədə məlumat verilib və səfirlik bu prosesə qoşulub. Bu həftənin ilk günlərində vəkil Fuad Abbasovun izolyatordan çıxarılıb Azərbaycana qaytarılması barədə vəsatət verəcək. Elçin Paşayevin dediyinə görə həm səfirliyin, həm də onun iştirakı ilə bu proses baş tutacaq. Vəkil hesab edir ki, Fuad Abbasov haqda verilən şikayətlər və Ximki vilayət məhkəməsinin qərarı qərəzlidir, düzgün deyil. Ona görə də o, bu qərardan məhkəmə qaydasında şikayət verəcək. Vəkil inanır ki, həmin qərar bir neçə ay sonra ləğv olunacaq. Tanınmış jurnalist Fuad Abbasovun Moskvada həbsindən sonra Rusiyada yaşayan azərbaycanlılar onun hüquqlarının müdafiəsində dəstək verməsi üçün Rusiya-Azərbaycanlıları İttifaqının prezidenti Füzuli Məmmədova müraciət edib. Bu haqda Müsavat.com-a açıqlama verən Füzuli Məmmədov bildirib ki, azərbaycanlı kimi jurnalistə mümkün dəstək verməyə hazırdır. Son 2 gündə Rusiyanın bir çox vilayətlərində yaşayan soydaşlarımızdan müraciətlər alıram. Hər kəs Fuad Abbasovun erməni pərəst qüvvələrin Rusiya hüquq mühafizə orqanlarına müraciəti əsasında həbsindən rahatsızdır. Bu müraciətlərin çoxu sosial şəbəkələrdə də yayılıb. Biz Fuad Abbasovun vəkili Elman Paşayev ilə əlaqə saxladıq, durumu dəqiqləşdirdik. Hazırda Fuad Abbasov istintaq altındadır. Elman Paşayev hüquq müstəvisində bütün addımların atıldığını bildirdi. Biz də öz tərəfimizdən gərək olan dəstəyi əsirgəməyəcəyimizi ifadə etdik. Füzuli Məmmədov bildirib ki, Rusiya-Azərbaycanlıları İttifaqı Rusiyadakı bütün soydaşlarımızın problemlərinə həssas yanaşır və mümkün vasitələrlə dəstək verməyə hazırdır.